Bismillahirrahmanirrahim. La havle ve la kuvvete illa billahil aliyyil azim. Rabbi şrahli sadri ve yessir li emri ve hlul akdeten min lisani yefkahu kavli. Allahümme habbib ileyye fihi l-ihsan ve kerrih ileyye fihi el-fusuka vel-isyan ve harrim aleyye fihi es-sakata ve'n-niran. Bi'unike ya gıyasel mustafisin. Amin. Ya Rabbel alamin. Allah'ın salamı olsun siz aziz, değerli, mühterem azizlerime, hususuyla aramızda olan ilm ehli ve peygamber neslinin davamcısı olan seyyidlerimize ve bizi dilber cuşelerimizden, ölkə daxili ve ölkə hüdudlarından kənarda izleyen bütün değerli izleyicilerimize Allah'tan dileyek, Allah bu açılan sübhün çağında etdiyimiz duaları, kıldığımız namazları, Kur'an-ı Kerim'den okuduğumuz ayetleri bizden kabul eləsin. Amin. Bildiğimiz kimi bugün həmi mübarək ayın mübarək səhəri və eyni zamanda da cümə günüdür. Uca Rəbbimizdən həmi mübarək ayın hörmətinə və əzəmətli fəzilət və şərafətlə dolu olan cümə ayının, cümə gününün hörmətinə qəlbimizin dərinliyində olan mətləblərimizi, hacətlərimizi rəva eləsin. Mən bir daha sizi həmi Ramazan ayının sülhünün çağı münasibəti ilə, həmi cümə günü, həm də bayram ərəfəsində bu münasibətlə hər birinizi səmimi dildən, qəlbdən təbrik edirəm. Bəli, ənənəmizə sadiq qalaraq hər sübh günün duasının şərhi və izahı, bəyanı haqqında danışırıq. Bir daha Rəbbimizə sonsuz həmdlər, sənalar olsun ki, boynumuza minnət qoyaraq və ömürdən möhlət, fürsət verərək bir daha belə bir ayın sübhünün çağında siz əzizlərlə, doğmalarla, dəyərli, möhtərəm insanlarla bir arada həm söhbət olmağı bizə nəsib etmiş. Rəbbimizə bunun üçün nə qədər şükür etsək, sözün həqiqi mənasında yenə də azdır. Günümüzə belə bir gözəl bir duala başlayırıq. Allahümme həbbib ileyyə fihil ihsan. Ey mənim Allahım, bugün məni yaxşı əməllərə rəğbətləndir. Yəni, yaxşı əməlləri görməyə mənim içimdə bir həvəs olsun, içimdə bir his oyansın. Bəzən görürsən ki, insan süslü eləyir, təmbəlli eləyir. Amma məsələn, günah anında şücaətli, heç təmbəlli eləmirsən. Amma savab işlərə gələndə deyirsən, eləyərəm və yaxud da ki, məsələn, birazdan durub eləyərəm. Görürsən ki, elə nəfsin, şeytan sənə mani olur ki, o savabı əldə eləyə bilməyəsən. O nöqtəyi nəzərdən Allahümme həbbib iləyə fihil ihsan. Ey mənim Allahım, bugün mənə yaxşı işləri görməyə rəğbətləndir və o hissi məndə oyad, o hissi məndə yarad. Və kərrih iləyə fihi əl-füsuqa vəl-isyan. Ey mənim Allahım, bugün məndə günah və xoşa gəlməyən əxlaqsız işlərə qarşı ikrah hissi yarad. Yəni, ümumiyyətlə, günah etməyə mənim meylim olmasın. Bəzən görürsən ki, insan elə fikri, zikri, günah abu havasındadır. Amma Allahdan sanki bəşər insan gününün duasında o fikirlərdən, yad fikirlərdən, pis fikirlərdən uzaq olmağa, hətta yəni fikrindən belə keçirməyərək Allahın müqəddəs, pak qullarından olmağı özü üçün, özü barəsində dua edir. Və üçüncü, sonuncu hissə, üç bənddən ibarətdir günün duası. Və hərrim aləyyə fihi əssəqətə və nirəni bi'unikə yağı yasən müstəqisin. Ey, çarəsizlərin son ümidi, pənahsızların ən ulu pənahı olan Allah, mənə qəzəb və
cəhənnəm ateşinə səbəb olacaq işləri görməyi bu gün mənə haram et. Yəni qəzəbinə və cəhənnəm oduna tuş gələcək, cəhənnəmə məni aparacaq əməlləri bu gün mənə haram et. Bu mənada ki, mən səni qəzəbləndirəcək işlərdən görməyim və cəhənnəmə gedəcək bir əməlin sahibi olmayım. Amin ya Rəbbən aləm. Deməli, duadan ümumi belə bir çıxarış etmək olar ki, 11-ci günümüzün duasında insan Allahdan xeyir işlərə təşviq və rəğbətlə gününü başladır. Yəni, sanki uca Rəbbimizdən bir təkanverici qüvvə kimi ondan kömək alır. Hər bir işdə insanı təkan verən bir səbəb olmalıdır və təkan verici bir qüvvə olmalıdır. Yəni, sən misal olaraq həyatda ümidlərlə dolu bir həyat yaşamasan, həyatın sənin üçün bir mənası olmaz. Məsələn, orta məktəb bir az da əvvələ getmiş olsa, uşaqkən bir az ağlımız üstümüzə gələndə, hələ az yaşlı olaraq, görsən, can atır məktəbə getməyə uşaq. Məktəbdə oxuyur, müəyyən qədər can atır ki, məktəbi bitirəndə neynəsin? Ali məktəbə qəbul olsun. Ali məktəbə daxil olandan sonra bir yerdə işləmək, müəllim kimi, direktor kimi, rəhbər vəzifələrdə çalışmağa can atır. Və yaxud bir az onunla paralel, insan görsən o məcazi eşqə düşəndə evlənmək, sevdiyi bir xanımla, qızla izdivac etmək və ilkin mərhələdə o sevgi mərhələsində üzr istəyirəm, oğul qız böylərimdən, bizi izləyən atam anam yaşında olan böylərimdən üzr istəyirəm. Bunu hamımız keçmişik. Yəni aramızda elə həmin mərhələdə elə ailə tayfa başçısı, ağsaqqalı olanlar var. Müəyyən bir mərhələ var ki, orada ancaq sən üzr istəyirəm, ailə qurmağı düşünürsən. Orada uşağın olub olmaması barədə fikirləşmirsən. Yəni, ümidlərlə insan həyata. Amma bir müddət keçir, ailə qurduqdan sonra xəyallar, ümidlər, oğul uşağı, qız uşağı və övlad sahibi olmaq. Və övlad sahibi olandan sonra Allah olmayanlara oğul, qız bu ayın, bu günün hörmətinə övlad verməklə o ailələr də sevindirsin. Amin. Görürsən, insan artıq bəzən gənclər arasında, təzə evlənənlər arasında bəzən ana bətnində ana öz körpəsi ilə danışır və yaxud da ata məsələn xəyallar qurur ki, misal biləndə ki, qız övladıdır, ona uyğun xəyallar, oğlan övladıdırsa ona uyğun. Yəni, bir sözlə, həyatda onun yaşamasına təkan verici amillər var. Mən bunları müxtəlif cəhətlərdən məsələyə vurgulayıram ki, yəni, həyatda insanın bir şəxsiyyət kimi hətta formalaşmasında belə təkan verici şəxsiyyətlər var. Yəni, hər bir kəsin özünün bir kumiri var. Yəni, həyatda özünü ona örnək bilərək o istiqamətdə hərəkət edir, addımlayır və görürsən, bir müddət əgər özümüzə tək tənha qalsa, indi bəylər, kişilər bunu daha yaxşı bilər də, yəni, az-acıq bir şey kifayət edir. Amma öz ehtiyaclarımızdan daha ötə artığını gecə, gündüz, isti, soyuq, əziyyət, məsələn, halal ruzi qazanc uğrunda ki, biz çaba göstəririk, mücadilə aparırıq. Burada bir təkan verici səbəb nədir? Ailənin maddi rifahını təmin eləmək, övladlarının başqa həmyaşıdlarından geri qalmamasına. Yəni, bir sözlə, həyatda sənin bu addımda, istiqamətdə getməyində təkan verici faktorlar var. Sözümün qayəsi, məqsədi budur ki, bu günləri də duamıza biz sanki təkan verici bir qüvvə ilə başlayırıq. Allahümə həbbib iləyyə fihil ihsanə. Ey mənim Allahım, bu gün məni yaxşı əməllərə rəğbətləndir. Yəni, o hissi, o ümidi mənim içimdə, o duyğunu mənim içimdə formalaşdır. Mən
O əməllərin sahibi olum, o gözəl, yaxşı əməllərin yiyəsi olum. وَكَرِّهْ اِلَيَّ ف۪يهِ الْفُسُوقَ وَالْعِسْيَانِ İkinci hissəsi də eyniliklə. Allah'ım, bugün mənim içimdə, məndə qəzəbə səbəb olacaq və xoşa gəlməyən əxlaqsızlığa səbəb olacaq işləri görməyə qarşı ikrah hissi yarat. Yəni, mənim içimdə o pisliyə və sənin qəzəbinə səbəb olacaq işə bir meyil yaranmasın. Biz buradan hətta dini, əqidəvi məsələlərdə belə ən çox dostların belə deyək də, öz dostlarına baxaraq əqidələrini möhkəmləndirmə məsələsinin də biz şahidi oluruq, belə müşahidə edirik. Bir sözlə belə bir kəlam var ki, Ər-rəfiqu fi məzhəbi rəfiq. Dost dostunun məzhəbində olar. Baxın, sinxiyyəti bir-birini tamamlayan insanlar dost olur. Yəni, məsələn deyir, mənim ondan xasiyyətim tutur. Bəzən deyir, nəsə xasiyyətimiz, belə özü yaxşı qardaşdır, yaxşı oğlandır, yaxşı insandır, amma nəsə xasiyyətimiz uyuşmur, xasiyyətimiz, öz-özlüyündə o da möhtərəm insandır. Amma nəsə mənlə onunki düz gətirmir. Yəni, bir sözlə, insanlar bir-birinə uyğun olan xarakter və sinxiyyəti, xasiyyəti uyğun olan insanlarla oturdur eləyir. Əgər birinə sənin dostluq baxımında rəğbətin varsa, simpatiyon varsa, ona qarşı hörmətin, diqqətin varsa, o səndə fikri və ideoloji baxımdan gücə təsirə malik olacaq. Bu məcazi eşqidə də belədir. Mən bəzən bu misalları vururam, çünki bu yolu hamı keçib. Keçdiyimiz, yaşadığımızı daha rahat həzm eləyə bilirik. Üzr istəyirəm bir daha böylərimlə. Bəzən bir tərəfli, düzdür, sevginin o şkalasını, ölçüsünü ölçən bir cihaz yoxdur ki, bu nə qədər çox istəyir, ona qədər. Amma keçəcəklərdən kimin kimi çox istəməsini bilmək olar. Məsələn, birini çox istəməyi sən nə ilə bildirə bilərsən? Diqqət yaratmağınla, ona olan hörmətinlə, sevgi bu kimi. Məsələn, mən sənin qəmli, qüssəli iç dünyayı analiz eləyə bilmərəm. Amma halın, əhvalın dəyişikdirsə, gözündən yaş axırsa, kədərlisənsə, mən sənin qəmli, qüssəli bir çətin halda olduğu bilə bilərəm. Yəni, bu cür. Bədən dili ilə mi deyim, fizioloji baxımdan bu kimi biz bunları bilə bilərik. İndi bu məcazi eşqdə də bəzən görürsən ki, o sevənin gözü deyir, kör olar. Belə bir məsəl olmalıdır, böylərdən eşitmişik. Ya sevginin gözü yoxsa sevənin gözü? Ha, necədir? Görüm, yuxlayırsınız yoxsa cavab verə bilir? Sevgi də, sevən də, nəticədə ikisi də uyğundur. Bilirsinizmi niyə? Əslində, əgər qız oğlanı daha çox sevirsə, onun səhvlərinə göz yumur. Yəni, bilirsinizmi niyə göz yumur? Və yaxud da əksi, əgər oğlan qıza dəlicəsinə öz dilimizdə desək, aşiqdirsə, onun səhvlərini görməməzlikdən gəlir. Sevgi də anlamında sevgi var deyə ortada və yaxud bilirsinizmi niyə? Onu itirmək qorxusu var içində və ona asıllıq, bağlılıq yaranıb deyə hətta gözü kordur bu mənada ki, bilir səhvdir. Amma ona belə demək istəməyib bəlkə, bəlkə məqsədi bilir, ha, elə odur. Amma sanki özünü neyləyir? Axı, bunda daha çoxdur deyə ona keçəcək etməyi. Amma tərəflər arasında o bağlayıcı rol, körpü, sevgi olmayanda xırda bir sözü, qarışqanı görsən fil eləyirlər. Amma ortada sevgi olanda fili neyləyə bilirlər? Qarışq edə bilirlər. Deməli, burada da dost dostunun məzhəbindədir. Məsələ burada o təkan verici qüvvənin təhlilindir. Əgər bir dost bir dostuna aşırı olaraq bağlıdırsa, o istər-istəməz
zehni, fikri və ideoloji baxımdan dostunda təsir qoyacaq. Bəzən görürsən ki, biz həyatda da şahid oluruq. Dostlar, bir dost dostu ya uçurma aparır, ya da zirvələrə ucaldır. Əgər yaxşı dostdursa, əlindən tutar, onu yüksəklərə aparar. Əgər pis dostdursa, bu məsələn özü yaxşı insanda olmuş olsa belə, onun buna təsiri güclü olarsa, o bunu uçuruma aparacaq. Ona görə Allah həmişə bizi təkan verici və bizə stimul verici olan insanlar, Allah dostu olaraq daima bizi Allaha aparan insanlar olsun inşallah. Amin. Demək, günümüzün duasında Allahım, bugün mənə yaxşı əməllərə qarşı rəğbət hissi oyat və sənin qəzəbinə səbəb olacaq. Məndə bugün günaha və əxlaqsızlığa qarşı ikrah hissi yarat və Allahım, bugün mənə qəzəb və cəhənnəm ateşinə səbəb olan işləri haram et. Yəni, bugün sənin qəzəbinə səbəb olacaq və məni cəhənnəmə aparacaq işləri görən bəndələrindən olmayım deyə. Və Qur'an-ı Kerimdə mübarək bir suri ayə ilə sözümüzü bitirək. Al-İmran suresinin 104-cü ayətində belə bir ayət-i şərifə keçir ki, Bismillahirrahmanirrahim وَالْتَكُمْ مِنْكُمْ اُمَّتُنْ يَدْعُونَ اِلَى الْخَيْرِ وَيَعْمُرُونَ بِالْمَعْرُوفِ وَيَنْحَوْنَ اَنِ الْمُنْكَرِ وَاُولَٰئِكَ هُمُ الْمُفْلِحُونَ Sizin aranızdan bir dəstə olmalıdır ki, bir toplum olmalıdır ki, insanları xeyrə çağıran, yaxşı işləri görməyə dəvət edən və pis əməllərdən onları çəkindirən və məhz onlar nicata qovuşandılar, nicat tapanlardılar. Deməli, insanların içərisindən belə bir toplum olmalıdır. وَالْتَكُمْ مِنْكُمْ اُمَّتُونَ Sizin aranızda bir dəstə olmalıdır, bir toplum olmalıdır ki, يَدْعُونَ اِلَى الْخَيْرِ Həmin o dəstə insanları xeyrə çağıracaq, yaxşılığa və yaxşı işlərə əmr edəcək, dəvət edəcək, pislikdən çəkindirəcək və ulaika humul muflihun. Məhz həmin zümrə, həmin dəstə, həmin toplum nicata çatdıranlar, nicata aparanlar və eyni zamanda da nicat tapan kəslər olacaq. Deməli, biz çalışmalıyıq ki, həyatımızda yaşadığımız müddət sürəcə insanları yaxşılığa dəvət eləyək və pislikdən çəkindirək və özümüzü o nicat tapan zümrəyə daxil edək. Əlbət, günün duasının izahı daha geniş, daha çoxdur, amma sübhün çağıdır, buradan çıxıb işə gedən əzizlərimiz var və eyni zamanda bugün həm də cümə günüdür, cümə xütbəmiz var deyə inşallah ki, günorta Allah ömürdən vəfa qılsa, bir daha sizinlə yenə bir arada cümə xütbəsində görüşərik. İlahi Pərvərdigara etdiyimiz duaları bizdən qəbul elə. Amin. Qəlbimizdən kini, küdurəti, şeytənəti, vəsvəsəni kənar elə. Amin. İlahi Pərvərdigara bizlər etiraf edirik, əli boş, üzü qara günahkar bəndələrik. Allah günahlarımızı bağışlamamış, bizi dünyadan aparma günə. Amin. Allah analarımızı, bacılarımızı, ailəmizi, xüsusilə qız övladlarımızı xanım Zəhra salamı Allah əleyhanın iffət və ismətindən ayrı salma günə. Məriz və mərizələrimiz, dərdi bilinən, bilinməyən xəstələrimiz xüsusilə hər gün yazaraq, zəng vuraraq ya sizlərə, bizlərə dua edərkən məni unutma deyənlərimizə Allah acil şifa inayət elə. Amin. Allah qazilərimizə acil şifa mərhəmət elə. Amin. Şəhidlərimizə rəhmət elə. Amin. Və şəhadətli ordumuzu, müsəlləh əsgərlərimizi ağla gələr gəlməz xəta bəlalardan amanda saxla cinə. Allah sübhün bu çağında bura toplaşan əzizlərimizi canlı vasitəsilə bizi dilbər güşələrimizdən ölkə daxili, xarici bizi izləyən
Dəyərli izləyicilərimizin Allahinə şəri hacəti mətləbi varsa rəva elə. Amin. İlahi Pərvərdigara, qəlblər sənə agah, elə mətləblər, elə hacətlərimiz var ki, dilə gətirə bilmirik, amma sənə agahdır. Qəlbimizin dərinliyində olan hacətlərimizi rəva elə. Amin. Allah cəmiyyətimizi bir-birinə rəufi mehriban elə. Amin. Övladı olmayanlara gözəl övladı salihin nəsib elə. Amin. Allah cümlə məscidlərin inşa, təmir, bərpa işlərində xüsusilə ibadət etdiyimiz İmam Həsən əleyhissalam adına olan məscid ki, təqribən 4 ay yaxındır, köklü, əsaslı təmirə dayanmış, bu işdə mənəvi, fiziki, maddi, hər kim hərlə o dəstək olubsa, dünyasını dəyişənlərin ruhlarına Allahım behişdə əlada müjdələməklə, qalanların da ömürlərinə bərəkət verməklə onları qiymətləndir günə. İlahi Pərvərdigara, zamanı imami ağamız imami zamanın zuhurunda təcil et günə. İlahi, bizləri o Həzrətin sadiq dostlarından və sirdaşlarından qərar ver günə. Bizləri bir göz qırpımı belə din-i İslamdan, Qurandan, Əhl-i Beyt əleyhimus salamlardan ayrı salma günə. Etdiyimiz duaların qəbuluna Peyğəmbər və onun pak Əhl-i Beytinə üç ucalı sələvat zikrilə. Gün ve gün artması için salavat. Allahümme salli ala Muhammed Ali Muhammed. Akıbetimizin hayra hatim olması için salavat. Allahümme salli ala Muhammed Ali Muhammed. Bir zamana kalın tadili zihrana, nazarın kalbimizde razı olması. Düşmanlarını aradan getmesi için salavat. Allahümme salli ala Muhammed Ali Muhammed. Allah'ın da selameti için salavat. Allahümme salli ala Muhammed Ali Muhammed. Şehitlerimizin hakkında salavat. Allahümme salli ala Muhammed Ali Muhammed. Hastalarımızın derdini bilen bilinmeyen hastalarımızın, məxsusən qazilərimizin, mənzuri niyyət olan xəstələrimizin şəfa tapması üçün salavat. Allahümme salli ala Muhammed Ali Muhammed. Cəmin nə şəri hacəti varsa, dualarımızın icabət olması üçün, ultiması dua edənlərin dualarının qəbul olması üçün salavat. Allahümme salli ala Muhammed Ali Muhammed. Cəmaat namazını bərpa elədilər, həmçinin Ramazan ayının dualarının barəsində bizlərə söhbət elədilər. Özünün ailəsinin səlamətliyi üçün, elminin elminin artması üçün, ömrünün bərəkətli olması üçün salavat. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Üçün salavat. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Kərbəla qardaşımız zəhmət çəkdi, salavat zikrətdirdi özünün ailəsinin və bilxüsus bu cəmin səlamətçiliyinə salavat zikrətdirdi. Allahümme salli ala Muhammed ve Ali Muhammed. Allah qəbul eləsin. Bir müşahidə olunmadı yatanlar. Düğünləri hava sərindir, deyirlər, yoxsa qara kod vermişsin. Sevəz adamın yuxusu gəlir. Gələndə rahat deyilsən, hamurun yuxusu qaçır. Allah kömək olsun. Allah sizi var eləsin. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun. Allah razı olsun.